Burada ister Azerbaycan'da olsun, ister Avrupa'da, Şimali Amerika, Cenubi Amerika fark edemez. Ama burada mentalite deyilen bir anlayış var ki, her bir halda o ne inirse elə bir pille yukarı başlayır kalkmağa. Ve mentalite artık, mentalite yukarı kalkanda, ele hususta şerq, şerqliyi de ne inirse elə bizim elə Avropanın bize çatmasına çok var. Biz Avropaya çoktan çatırıq. Ama şərqli nöqtəyi nəzərindən baxanda görürsən ki, yox, burada hər bir halda kişinin bir plusu var. Bir plus artıqdır. Və o nöqtəyi nəzərdən baxanda necə? Ümumiyyətlə, mənə gəlir, bəzi dəyərlər var ki, onlar cinsə bölümü olmaz. Bu evdə xırda primitiv qadının kişiyə və yaxud kişinin qadına çay gətirməyindən, yəni, belə deyək də, bayaq, hanım qeyd elədiyi kimi ki, mən turşu tutma bağlıyam, amma bunun bir qapağını açan sağa sola baxırsan evdə, düzdür, xırda bir, yəni amma vacibdir. Biz ayrı-ayrılıqda mənə elə gəlir həm kişi, həm qadın bir statusuq. Yəni status. Sən qadınsan. Yəni ümumiyyətlə bir ailə içindən götürəndə normaldır. Mən məsəl üçün saat 2-də gələrəm, bəli, mənim xanımım, mənim üçün zaten işimiz belədir ki, biz artıq ya tox gələrik, ya ancaq məsəl üçün gəlib yunub 5-10 dəqiq istirahat edib yatarıq, belə. Amma ümumiyyəti götürəndə mən o şeyi qəbul etmirəm ki, qadın yalnız sən bu işi görməlisən, papı zaten bunu eləyir. Bu, bunu sevgisindən eləyir. Yəni, amma onu etməlisən kimi belə bir şey, hətta mənə gəlir ki, Peyğəmbərimizdən gözəl bir hədis var. Ki, onun əslində borcu deyil ki, sənin üçün filan işləri görsün. O, onu sənə sevgisindən eləyir və sən də onun yanında olmalısan. Ona görə də yenə edirəm, elə dəyərlərimiz var ki, biz onu cinsə bölmürük. İndi gəlmişəm, evdəyəm, təkəm, indi acından ürəyim yerimə indi gözləməliyəm ki, məsəl üçün, kiminsə haradasa işi var və yaxud kimsə yatıb, əlimdə bacardığım yəni. Yəni, o şey ki, mən özüm eləyə bilərəm, mən istəmərəm. O, əziyyət vermək istəməyimdən deyil, o. Ki, əziyyət vermək istəmirəm, o da deyil. Yəni, deyim, burada bir xal qazanmaq bizim düşərgə üçün yox, valla. Sadəcə olaraq, mən bunu buradan götürüb, yəni, bura qoya bilirəm, bu mənim üçün rahatdır. Bu qədər. Bir alqış. Bu qədər. Həm də, bilirsiniz, 44 yaşım var artıq, bilmirəm, indi böylərimizdən özü istəyirəm. Mənə elə gəlir ki, onların bizdən, İlqar, çox böyük bir, yenə edirəm, qaşlarımın çatılmağından elə bilmə ki, mən o düşərgədəm, yox. Mən istəsəm də, yəni, öz statusumuz bizim bəli ki, qadının qadın kimi yeri, bu təbii bir mənalıdır. Bu, rus demişkən o deyil, müzakirə olun, axtın yap, sucda etsin. İndi, baxırsan ki, böyük bir şey də istəmirlər səndən. Deyim ki, ola bilər ki, sən bu günləri, necə deyim, adi də, məsəl üçün, lap belə yenirəm, tipik Azərbaycan ailəsi, yəni bildiyimiz də, yəni. Sənin evə girəndə əlvə baxmaq anlayışı var, ha. Oradan belə götürsək, onu da belə, belə deyək də, 500 manatlıqla 20 manatlıq bazarlığın ortasında bir sevgi ilə təqdimat varsa, o onlar üçün mən yəni, öz həyat tərzimdən götürmüşəm, öz yaşantımdan deyirəm ki, çox böyük fərq edir. Yəni, əlbəttə ki, yəni, əsas nəyi təqdim edirsən evdə elə və yaxud cəmiyyətdə qadın, kişi münasibətində? Sevgi ilə elə. Bir xal orada yox, üç xal qabaqdasan. Yəni, sən bunu xal qazanmaq üçün eləmə ya. Sadəcə olaraq içindən gəlsin elə bunu. Yəni, qarşımdakı qadın, yenə deyirəm, bu bəzi dırnaq arası qadınlara aid deyil. Yəni, onların, bayaq onun üçün deyim, status. Sən qadınsan, sən xanımsan, sənin adın gələndə gəlir, mən özümü düzəldim. Sən gəlib qarşımdan keçəndə gəlir, mən ayağı durum bir təzim edeyim, mənim qarşımdan xanım keçir. Qadın keçir, sən o qadın ol. Sən o qadın olsun, mən sən istədiyin kişi olacaqam sənə üçün. Bəli. Belə deyək. Bəli.